Ocağının, yuvasının son beşiği Tacir Həsənov 2001-ci ildə Bakı şəhərində doğulub. Yaşasaydı, bugün 20 yaş tamam olacaqdı. Tacir əslən Ağdamlıdır. Elə uşaq vaxtlarından Ağdama, nənəsinin yanına gedərdi. 18 yaşının tamamında əskəri xidmətinə gedir və xeyir və şər mübarizəsində, yəni 2-ci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olub. Vətənə bağlılığı bir başqa idi şəhidimizin. O, bu sevgisini içində böyüdürdü və zamanı gəlincə, hünər meydanına atılıb vətənə olan sevgisini, bağlılığını döyüşdə vuruşan qardaşları ilə birgə göstərdi və son nəfəsinə kimi vuruşdu. Şəhidimiz çağırıqçı idi, əskər idi. Aprel ayı çağırdılar, mayın 9-unda apardılar. Gəncədə 3 ay qaldı, 3 aydan sonra da apardılar Murova. Murovda da zəhv vururduq, danışırdıq, eləyirdi, atasına deyirdi, atası ilə çox danışırdı, atasına deyirdi ki, mən 99% gözləmə. Nə müharibə vardı, nə bir şey vardı, nəsə elə deyirdi uşaq. Mən oğlumla fəxr eləyirəm mən. Həmişə fəxr eləmişim, yenə də oğlumla fəxr eləyirəm mən. Səhər-səhər tezdən durdum, zək gəldi. Dedim ki, nədir, nə olub, tezdən nə zəvirdən. Dedi ki, mama, heç nə yoxdur. Amma Tacirin qoluna qəlpə dəyibdi. Dedim, balı, mən alladıb aparma, bu qəlpə yarası döksən, mən alladıb aparsın. Buraya gələn ətə mən alladı, dedim, amma balınsı yedirik. Heç nə yoxdur, arxayın öldünə. Elə mən maşında özümü dediyim, öldüdüyüm, canımın hamısını yolladı, başımı yoldum. Dedi ki, mama, səs eləmə, şofir çarxar maşını şey eləyər. Gəldim, bura çatdım, gəldim, gördüm ki, bu ondan diyor, yox, qəlpə yarası diyor. İnan ki, bala, Allaha and olsun, o balamdan çox istəyirəm onu, Quranla da, bax ilə, nə bilirəm, ölənətən Tacir məni yandırar, ölüb qəbir önə qoyulan atar. O analar da mənim kimdir, balaları elə şəhid olanlar, Allah onlara da can sağlı versin balalarına, onların anaların qabanda baş əyirəm, nə bilim başına dönür, bir nə dana. Amma belə Tacir məni yandırır, tökür. Axırıncı dəfə oktyabrın 4-də. Bir dəfə dedi ki, hər şey yaxşıdır, sağ ol. Sonra ayın oktyabrın 10-da zəh vurdum, zəh çatmadı. O zonada çox pis idi vəziyyət. Çünki hamı bilirdi ki, oradan başlayır müharibə. Ona görə o da laf yuxarıda olub, 3-cü postda, Koroğlu postunda olub orada. Fəxr edirəm. Oğlumla da, bütün şəhidlərlə də, hamısıyla. Fəxr edirəm ki, belə şəhidlərimiz var, torpaqlarımız alındı. Şəhidimiz olmasa, o torpaqlar alınmayacaqdı. İndi Tacir hər kəsin dostu, qardaşı və qəhrəmanıdır. Bugün bütün Azərbaycan Tacir kimi qəhrəman şəhidləri ilə qürur duyur və xatirəsini ehtiramla anır.